Salam hörmətli tamaşaçılar, mənimlə öyrən kanalında sizi xoş gördük. Bugün Ağdam rayonu Quzanlı qəsəbəsində yerləşən Avon Park Meriyasının növbəti bir hədiyəmizi hazırlayacağıq. İndi biz gözəl güzlərimizi almışıq, Avon Park Meriyasında helium şarlarını da hazırlamışıq. Biz indi isə kinder şokoladlarından növbəti gözəl bir hədiyə düzəldəcəyik. Onun hazırlanma prosesini isə sizə çəkib göstərəcəm. Bəli, əziz dostlar, kinder şokolad üçün bir yumru qab götürdük. Belə gözəl bir qabımız var. Avon Park Meriyasından siz bu qabı əldə edə bilərsiniz hazırlatdığınız zaman. Biraz bizim dekorativ otlarımız lazım olacaq ki, biraz səməni görkəmində, Novruz bayramı görkəmində biz bu hədiyəmizi hazırlayacağıq. Çünki bugün bizim daha sonra izləyən tamaşaçılarım üçün deyirəm ki, bu günləri ilahi çərşənbəsidir. Biz bu çərşənbəni böyük təmtəraqla Ağdam rayonunda qeyd edirik, hörmətli tamaşaçılar. İndi kinderdən bizim belə şokoladlarımızı düzürük. İlk öncə bu iki şokoladımızı qoyuruq. Daha sonra biraz da otdan istifadə edəcəyik. Sanki heç belə bir şey olmuyubdur. Digər mənim hazırladığım hədiyələrdən də görürsünüz ki, mən bunu gizlədirəm ki, yəni hər dəfə açıldıqca bir sürprizlə qarşılaşsın həmin səbəbkar insan, bu hədiyənin sahibi. Növbəti biz gördüyümüz kimi kinderlərimizi qoyuruq. Zənnimcə bu kinderdən 3 dənə idi. Biri necə olsa bilmədim. Və biz indi digər kinderlərimizi bura yerləşdirək, hörmət tamaşaçılar. Birini isə üstünə saxlayaq. Bəli, biraz indi biz bunu da üzərini örtməliyik. Daha maraqlı görsənsin deyə. Çünki üstünə biz kinder yumurta şokoladlarımızı qoyacaq. Ha, belə. İndi bu kinderlərimizi belə düzürük. Hörmətli tamaşaçılarımız. Ortasından da bir dənə yumurtanı belə, digər ətrafını isə güllərlə gözəl düzəldəcəyik. Bəli, mükəmməl hədiyəmiz artıq hazırdır dostlar. İndi yaxından çəksin operatorumuz, tam yaxından. Çox gözəl bir hədiyəmiz alındı bu. Bununla da üzərini örtürük. Avon Park Meriyasından siz bizim bu gözəl hədiyələrimizi əldə edə bilərsiniz. Ünvan Ağdam rayonu Quzanlı qəsəbəsi, Avon Parfümeri mağazası.